Yuxu rejimini belə düzəldin. Tətildə olarkən insanların çoxu adi yuxu rejiminə əməl etmirlər. Onlar daha gec yatır və gec oyanırlar. Bu fərq 1 saat və ya daha çox olarsa, o zaman iş ritminə düşmək çətin olacaq. Bunu rusiyalı somnoloq Pavel Kudinov deyib. Həkim qeyd edib ki, tətil zamanı adi rejimdən 5 saat sonra oyanmaq vərdişi formalaşıbsa, o zaman iş günləri üçün əvvəlcədən hazırlaşmağa başlamalı və tədricən rejimi bərpa etməlisiniz. Kudinov buna ən azı 5 gün əvvəl hazırlaşmağa başlamağa çağırıb. Bunun üçün hər gün 1 saat daha tez oyanmaq kifayətdir. Somnoloq bildirib ki, bu halda işə qayıdan günə orqanizm artıq yenidən erkən oyanmağa öyrəşəcək və beləliklə istirahətdən sonra ilk iş həftəsi xeyli asanlaşacaq.